Bu gördüyünüz yer isə qəbirstanlıqdır. Burada 10 mindən çox səhabə dəfn edilir. Qardaşlarım, sual verirəm sizə. Bu məzarlar arasında bir fərq görürsünüzmü? Allah Rəsulunun sünnəsi idi və o vəsiyyət etmişdi ki, məzarlarınız əl və dirsək arasından hündür olmasın. Bunun səbəbi isə bizi şirkdən qorumaq idi. Çünki ilk şirkin əlamətləri məhz məzarların ucaldılması və onlara aşırı sevgi və qayğının göstərilməsi olub. Qardaşım, bəs bizim vətənimizdə bu gün nələr baş verir? Subhanallah, yəni anlaya bilmirəm. Eşitmişik ki, deyirlər, hörmətli adam ölübsə, məzarını da fərqli eləməliyik. Məzarı da hörmətli olmalıdır, urvatlı olmalıdır. Subhanallah. İmam Şamil, rahiməhullah, burada dəfn edilir. Onu dəfn edərkən də insanlar bilirdilər o kim olur. Lakin baxın, biz bugün onun məzarını tapa bilmərik. Görürsünüz, icra başçısı da, yol süpürən də, varlısı da, kasıbı da burada eynidir. Subhanallah, yəni biz Allah Rəsulundan daha mı yaxşı bilirik? Gedirik anamıza, atamıza 3 metrənin daşını düzəltdiririk. Sanki elə bilirik ki, daş nə qədər hündür olarsa, ölünün yeri də bir o qədər yaxşı olacaq. Subhanallah, bu nə böyük bir azğınlıqdır. Əgər ana-atanızın ölümündən sonra yerinin yaxşı olmasını istəyirsinizsə, hələ ki sağ ikən onu İslam'a dəvət edin, tövhidə dəvət edin.